Qırmızı koftalı, yaşıl tumanlı, dərdindən ölməyə çoxdur gümanım. Bu misralar məşhur xanəndə Hans Şenskinin ifa etdiyi mahnıdan götürülüb 10 illiklər çəkildi və təməli Qarabağ xanı Pənah Əli xan tərəfindən qoyulmuş gözəllər gözəli Şahın başının üstünə həqiqətən dərd aləm göz yaşları dumanı alacaq. Bir əcəb gülşəndir torpağım daşım. Dumanlı dağlardır həyat yoldaşım. Bir ağrı gördüm ömründə başım. Ey fitrəm xəlq olmuş təbabət Şuşa. Bu gün Şuşa öz sakinlərindən, həqiqi sahiblərindən məhrum olmuş kabus şəhərdir. Biz isə sizə Şuşanın gözəl əyyamlarından danışacağıq. Şuşa haqlı olaraq onu Qarabağın ən dilbər güşəsi sayırdılar. Onun hər parçası, hər daşı bir tarix idi. O öz gözəlliyi və öz nəzirliyi ilə hər kəsə heyran qoyurdu. 19-cu əsrin göstərdiyi Azərbaycan şairəsi Rütbanın Naxçıvanın evi. Şərq memarlığının Şuşanın rəmzi salan Gövhərağa məscidi viran edilir. Şuşa əsilli böyük Azərbaycan musiqiçiləri Üzeyir Hacıbəyli və Bülbülün ev muzeyləri dağıdılır. Şuşanın gerçək tarixi və mədəni siması yer üzündən silinmək üzrədir. Gözündən qan yaşları tökdü torpağın, köksünə dəymişdi düşmən ayağı, Natəvan dözmürdü daşların altda, dünyaya düşmüşdü onun harayı. Yerli sakinlər xana şərəfini yeni şəhəri Pənahabad adlandırıblar. Deyilənə görə şəhər şiş qayaların əhatəsində yerləşdiyinə görə əvvəlcə onu Şişə, sonra isə Şuşa adlandırıblar. Digər bir versiyaya görə şəhərin adı Şuşa sözündən əmələ gəlib. Şuşa bulaqlarının suyu elə duru və şəffaf olub ki, yerli sakinlər Şuşa ilə müqayisə edirlər. Dağlarından qopar havalı yerlər, ah o sərin yerlər, səfalı yerlər. Dağıdır huşumu divanə eylər, vüsalın hər kəsə səadət Şuşa. 19-cu əsrdə şəhərin qərb hissəsindəki dağlıq ərazidə daha 12 məhəllə salınıb və bununla da şəhərin siması tam formalaşır. Şəhərin cənub hissəsində yüksək üfüqi düzənlik yerləşir. Ona Cıdır düzü deyilir. Rus hökmranlığının ilk dövrlərində Şuşa Qarabağın paytaxtı kimi öz əhəmiyyətini qoruyub saxlayırdı. Güclü Qarabağ xanlığı Rusiyanın zəncə deyildi. Çar məmurları onu zəiflətmək üçün məkirli plan qurdu. Onlar yurtun başı olmayan səfir erməniləri Qarabağa, xüsusən Şuşaya köçürməyə başladılar. Şuşanın təmizliyinə, saflığına və müalicənin xüsusiyyətlərinə görə Krov şəhərciyi olan Şuşa gözəlliyi ilə təkcə Azərbaycanda deyil, onun hüdudlarından uzaqlarda da məşhur olur. Şuşa dağlarında elə bir çiçək bitir ki, o çiçəyə daha heç bir yerdə təsadüf olunmur. Təbiətin məhz Şuşa torpağında yaratdığı müalicə xarı bülbül adlanır və formasına görə çiçəyin şirəsini çəkən arını görüb, dağda yaranan bülbülü xatırladır. Turşu, Səkili, İsa, Şamil bulaqları, Cıdır düzü, yerli əhalinin və qonaqların sevinir istirahət yerləri olur. Bu qədim və müqəddəs torpaq artıq 3-cü 10 illikdə erməni işğalçılarının tapdağı altındadır. Mədəni ocaqlar, tibb müəssisələri, muzeylər, məktəblər, bütün bunlar erməni vandalları tərəfindən yerlə yeksan edilib. 20-ci əsrdə Şuşa ilk dəfə ermənilərin mərdlik planlarının qurbanı oldu. 1905-1907-ci illərdə şəhər işğal edilərək yandırıldı. 1920-ci ildə onun böyük bir hissəsi dağıldı və 1993-cü ilin mayında isə tamamilə işğal edildi. Şuşa muzeylərinin qiymətli eksponatları, o cümlədən rəsmlər, heykəltaraşlıq əsərləri, qədim xalçalar, yeni sənətlər və başqa dəyərli materiallar Ermənistana yerləşir. Həmin indi bu əşyalar erməni mədəniyyəti nümunələri kimi xarici ölkələrdə, həraclarda satılır, muzeylərdə və
muzeylərdə və müxtəlif sərgilərdə nümayiş etdirir. 20-ci əsrdə Şuşa 3 dəfə ermənilərin məkirlik planlarının qurbanı oldu. 1905-1907-ci illərdə şəhər işğal edilərək yandırıldı. 1920-ci ildə onun böyük bir hissəsi dağıdıldı. 1992-ci il mayında isə şəhər tamamilə işğal edildi. Düşmən Meşəli, Kərkicahan, Malbəyli, Quşçular kəndlərini, Xocalı qəsəbəsini viran qoyaraq Şuşaya doğru irəliləyirdi. Amma heç kəs Şuşanın süqut edəcəyinə inanmırdı. Şuşanın işğal günü Azərbaycan xalqının şüuruna endirilən böyük zərbə, hamımızın bağrını qan edən fəlakət, daim sızlayan yaradır. Qoynuna gəlməyə qalmışdır biraz, könül fərəhlənib eylədi pərvaz. Ölməyib görəydim seyrini hər yaz, səndə vardır başqa lətafət, Şuşa. Bakıdan 373 kilometr məsafədə dəniz səviyyəsindən 1425 metr yüksəklikdə geniş yayada yerləşən Şuşada iqlimi krut idi. Onun ərazisində çinti inşaat materialları, yatakları və mineral bulaqlar turşusu şirlan var. Şuşa cənnət məkan olmaqla bərabər həm də strateji əhəmiyyətlə alınmaz. Sabahın döyülən qəlbi, Azərbaycan musiqisinin beşiyi olan Şuşa 1992-ci ilin mayın 8-də Ermənistan tərəfindən işğal edilib. Bu şəhərdə yüzlərlə tarixi abidə təhqirə məruz qalıb, məhv edilib.